Akşamınız xeyirli olsun, hörmətli ARB tamaşaçılar. Yenidən hər birinizi xoş gördük. Təbii ki, hər zaman olduğu kimi əməkdaşlarımızın sosial-siyasi mövzulara dair geniş reportajları var. Hazırlamışıq, az sonra sizə təqdim edəcəyik. Odur ki, yaxın əyləşim başlayırıq. Ermənistan-Rusiya münasibətlərindəki soyuqluq hər keçən gün artır. Bu həftə daha irəli gedərək Ermənistan Təhlükəsizlik Şurasının katibi 44 günlük müharibədəki məxlubiyyətlərinə görə Rusiyanı günahlandırıb. Ümumən, Nikol Paşinyanın qərb planları, Fransa və ABŞ-dən asılı siyasət yürütməsi Moskva ilə münasibətləri əməlibaşlı korlayıb. İrəvanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxmaq istəyə Rus hərbi bazasını Fransa ilə əvəz etmə xülyaları Kremli cavab tədbirləri görməyə vadar edir. Bəs sərhədlərinə qədər Rusiyanın qoruduğu bütün enerji infrastrukturu Rus şirkətlərinin əlində olan bir ölkənin Moskvadan imtina etməsi nə ilə nəticələnəcək? Proseslər Rusiya-Ermənistan müharibəsinə çevrilə bilərmi? Bu kimi addımlar atmaqla İrəvan nə itirə, nə qazana bilər? Jurnalist Tehran Orcuoğlu yerli və xarici ekspertlərlə mövzuya nəzər salıb, izləyək. Ermənistan hakimiyyətinin qərb yönlü siyasi xəttinə göz yummağı düzgün hesab etmirəm. Ermənistanın eyni zamanda Avropa İttifaqı və Avrasiya İqtisadi İttifaqına üzvlüyü mümkün deyil. Nikol Paşinyanın hakimiyyətə gəlməsindən sonra Rusiya-Ermənistan münasibətlərində soyuq savaşın toxumları atılmış oldu. Paşinyanın 6 ildir baş nazir postunda oturması münasibətlərin xeyli geriləməsi ilə nəticələndi. İki ölkə arasındakı hazırki münasibətlər isə tarixdə ilk dəfədir ki, bu qədər geriləyib. Bəs iqtisadiyyatının böyük hissəsi Rusiyadan asılı olan Ermənistan niyə bu addımı atır? Paşinyanın hakimiyyətə gəldiyi dövrə qədər onun rəhbərlik etdiyi hərəkat çıxış adlanırdı. Yəni, Paşinyan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından, Avrasiya İqtisadi İttifaqından Ermənistanın uzaqlaşmasının tərəfdarı idi. Hər zaman qeyd edirdi ki, bu təşkilatlar Ermənistan üçün heç nə vəd etmir. Paşinyanın hakimiyyətə gətirilməsində ən təsirli amil rolunda da məhz bu çıxış etdi. Məlum məsələdir ki, Paşinyanın hakimiyyətə gəlməsində Qərbin rolu var. Məqsəd heç də Ermənistanda rifahı qaldırmaq, Ermənistan əhalisinin yaxşı yaşamasını təmin etmək deyil. Əsas məsələ regionda Rusiyaya qarşı cəbhə yaratmaqdır. Ermənistan anlayır ki, Qərb onu aldatacaq. Eyni zamanda Ermənistan görünür, Qərbi də aldatmaq istəyir. Yəni Ermənistan Qərbdən maksimum siyasi, hərbi, iqtisadi dəstək almaq. Eyni zamanda Rusiya ilə güclü münaqişəyə girməmək, yəni bəzi simvolik anti-Rusiya hərəkətləri ilə məhdudlaşmaq istədi. Ona görə də Ermənistan və Qərb hansısa fəaliyyət qrafikində uyğun qarşılıqlı fəaliyyət barədə razılığa gələnə qədər Ermənistanın anti-Rusiya hərəkətləri simvolik hərəkətlərlə məhdudlaşacaq. Biz hər vasitə ilə Ermənistanı fikrindən daşındırmağa çalışdıq. Amma ümumiləşdirsək, demək lazımdır ki, Paşinyan Ermənistanda hakimiyyətdə olduğu müddətdə Ermənistan müttəfiqlərini itirəcək. Həmçinin Ermənistan subyektivliyini itirəcək. Bir növ Ermənistan sınaq meydançası olacaq. Bu ölkə özünü kimə satacağını bilmir. Qərbin maşası rolunda çıxış etmək isə Ermənistana heç də xeyir gətirməyəcək. Kreml Paşinyan administrasiyasının Rusiyaya qarşı münasibətini yaxından izləyir və təhlil edir. Münasibətlərin daha da gərginləşməsi Ermənistanın ziyanına olacaq. 40-dan çox şirkəti 100% Rusiya kapitalı ilə Ermənistanda fəaliyyət göstərir. İrandan gətirilən daxil olan qaz kəmər də Rusiyanın mülkiyyətidir, Rusiyanın nəzarəti altındadır və orada 365 min milyon kub metr ildə qaz tədarik olunur ki, bu qaz da, qazın da bu xətt vasitəsilə Ermənistana çatdırılması Rusiyanın icazəsi ilə baş tutmalıdır. Digər bir məsələ isə enerji sahəsindəki Rusiyadan asılılığıdır. Rusiya ilə Ermənistan arasında müharibə çətin ki mümkün olsun, lakin Moskva Rusiyanın Gürcüstana sərt münasibəti ilə eyni modeli izləyərək Ermənistana daha sərt münasibəti mümkündür. Məsələn, enerji resursları, Rusiya bazarına çıxışın məhdudlaşdırılması kimi. Hazırda Ermənistan Rusiyadan illik 2 milyard dollar qazanır. Rusiya iqtisadi zərbə vurmaqla cavab verəcək ki, bu 2 milyard da tarix olacaq. Ermənistan iqtisadiyyatı çökəcək. Münasibətlərimizdə təbii ki, düzəlişlər var, lakin Moskvanın yox, İrəvanın istəyi ilə. Bir tərəfli olaraq, İrəvan nə dostluq, nə də tərəfdaşlıq xarakteri daşıyan bəyanatlar verdi. Və təbii ki, Paşinyan və komandası Ermənistanda hakimiyyətdə olduğu bir vaxtda ictimai rəy liderləri, jurnalistlər və erməni ekspertlər Azərbaycanlı müharibədəki məğlubiyyətdə Moskvanı günahlandırırlar. Moskvaya qarşı bu cür iddiaları olduğundan
Biz prinsipcə heç bir konstruktiv dialogdan danışa bilmərik. Avrasiya İqtisadi Birliyindən, Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı hərbi blokundan imtina cəhdləri Ermənistanı həm də növbəti Ukraynaya çevirə bilər. Hazırda qaldırılan məsələ odur ki, yəni əgər Ermənistan KTMT-dən imtina edərsə, onu NATO qəbul edərmi? Yəni bu təbii ki, özünü sığortalamaq məqsədini güdür burada. Ancaq təbii ki, NATO yalnız Fransadan ibarət deyil. Eyni zamanda Ukraynadakı vəziyyəti görməlidir. Çünki məhz artıq Ukraynanın başına gələnlər, yəni hər kəs üçün bəllidir. İndi təkcə Ermənistanın yox, dünyanın taliyi bir çox hallarda Ukrayna müharibəsindən asılıdır. Ballistik raketlərin baş ucluqlarına nüvə silahlarının əlavə olunması kimi ciddi bir fikirlər gündəmə gəlməkdədir. Onda Rusiyanın Ukraynanın deyil, daha yaxında olan ölkələri cəzalandırma niyyətinə kim cavab verəcək və Ermənistan hazır ki, xarici siyasətində anti-Rusiya nifrəti, mövqi, özünü zirvə nöqtəsində yaşamışkən onu da cəzasız qoymaq niyyətində olmadıqlarını biz görə bilərik. Moldova ərazilərin bir hissəsinin itirilməsi ilə qarşılaşdı və bugün Ukrayna ağır günlərini yaşayır. Əgər Ermənistan da qərb yönümlü siyasətə üstünlük verərək Rusiyadan ayrılmaq istiqamətində ciddi addımlar atarsa, Ermənistan taleyi də Moldovanın, Gürcüstanın, Ukraynanın gözlədiyi taleyi gözləyir. Rəsmi İrəvanın iki masada var olma istəyi onu həm də masasız qoya bilər. Bugün Fransa kimi ölkələrin fitvasına aldanan Ermənistan bunun acı nəticələrini gözə almalıdır. Ermənistanın ən böyük ərazi probleminlən bağlı nöqtəsi ilk növbədə Cənubi Ermənistan ərazisindən bağlıdır. Və Cənubi Ermənistanda İranın, Rusiyanın, eləcə də Ermənistanın müttəfiq hesab elədiyi qərb güclərinin təmsilçilərin açılması orada toqquşma kimi bir şərait yaradıbdır. Rusiyanın sərhəd qoşunlarının bölgədəki varlığı və Ermənistanın onu bölgədən çıxartmaq niyyətdə buna bağlıdır. Rusiya təbələri hansı ki Ermənistanda yaşayır, onların sayı 100 min civarındadır. Onların da böyük əksəriyyəti Cənubi Ermənistan zonasındadır. Ermənistanın təhlükəsizliyini təmin etmək istəyirlərsə, Ermənistana təsir etsinlər, Azərbaycana qarşı əsassız ərazi iddialarından imtina etsin, Azərbaycanla sülh müqaviləsini imzalansın. Ermənistanın təhlükəsizliyinin təmin olunmasının yeganə yolu bundan ibarətdir. Ermənistana hücum xarakterli silahların verilməsi, onu gələcəkdə Rusiyaya qarşı ikinci plastarma çevrilməsi, əksinə Ermənistanın təhlükəsizliyinə, onun mövcudluğuna çox ciddi təhdid yaradır. Bugün də o gücünü həmin ərazilərdə Ermənistanda xüsusilə saxlayır və heç də itirmək niyyəti də yoxdur. Düzdür, bugünkü o sakitlik, o susqunluq heç də demək deyil ki, Rusiya onunla razılaşır. Sadəcə Rusiya məqam gözləyir ki, yəni növbəti addım nə olacaq? Heç şübhəsiz ki, Ermənistan Paşinyan timsalında çox təhlükəli oyunlar oynayır. Vaxtilə Rusiyanın regiondakı forfostu olan ölkə indi də qərbin maşasına çevrilir. Ermənistan özündə güc tapıb qədim xislətlərindən imtina etməli, nəhayət müstəqil siyasət aparmağı bacarmalıdır. Əks halda onların regiondakı varlığı böyük sual altına düşəcək. Tehran Orcuoğlu, xüsusi olaraq diqqət efir üçün. Milli qəhrəman Natiq Qasımov haqqında bilinməyənlər. Vitali dedi ki, Natiqi biz diri-diri yandırdıq. Onun qalıqları niyə tapılmır? Vitali Balasinyan kimi bir qəddar insan hətta sümüklərinin belə tapılmasına şərait yarada bilər. Əhmədin məhkəməsində varis davası. Xalası onun üzərində heç bir hüquq varisi təyin ola bilməz. Ailənin mülkləri kimə qalacaq? O, ruhi xəstə, yəni fəaliyyət qabiliyyətsiz olsa belə, cəzaçəkmə müəssisəsində azadlıqdan məhrum etmə növündə cəza çəksə belə, yenə də mülkiyyətçidir. Yayın xoşa gəlməz qonaqlara. Yəni o qoxu bir həftəyə qədər sizin mənzildə qala bilər. Evlərə və avtomobillərə soxulan ilanları necə zərərsizləşdirməliyik? Şişirdən 2 gündən sonra üstündə ilan yatacaq. Bu həftə Ordu Günü ərəfəsində Prezident İlham Əliyev Natiq Qasımovu Milli Qəhrəman adı ilə təltif etdi. Bu xəbəri çoxları uzun müddətdir ki, gözləyirdi. Natiq Qasımov o oğuldur ki, Birinci Qarabağ müharibəsində bütün döyüş yoldaşları həlak olsa da strateji postu 5 sutka ərzində düşməndən qorumuşdu. Sonda yalnız əsir düşmüş Xocalı sakinləri xilas etmək üçün təslim olmuşdu. Əsir düşərkən belə onun məğrur duruşu, üçrəngli bayrağımızı əlindən yerə qoymaması dillərə dastandı. Onun şəxsən cani Vitali Balasanyan dindirib və çox güman ki, elə o da qətlə yetirib. Bunun kimi yüzlərlə cinayətə əli batmış Balasanyan hələ ədalətdən yayınır. Natiq Qasımovun ailəsi isə bir gün onun da layiq olduğu cəzanı alacağına ümidlidir.
Turan Ədalət milli qəhrəmanın yaxınları və döyüş yoldaşları ilə həmsöhbət olub. Onun şərəfli döyüş yoluna bir daha nəzər salıb. İzləyək. Natiq Səlimoğlu Qasımov 1971-ci ilin 2 yanvarında Gədəbəy rayonunun Kiçik Qaramuradlı kəndində anadan olub. Daha sonra ailəsi ilə birlikdə Mingəçevirə köçüb və gördüyünüz bu binada böyüyüb boya başa çatır. Bizim yanımızda böyük, şəxsən mənim yanımda qohumluğu da çatır. Biz yeriyik, o vaxtdan əlinə ağaçları qırırdı, tüt-tüt-tüt oynayırdı, at minirdi, at çapırdı. Deyirdi, düşmənlərimizi öldürürəm, çox yaxşı at minirdi, qeyrətli oğlan idi, heç nədən qorxmurdu. Kanalın bu yüzündən o yüzünə keçirdi. Bütün hamı onun qeyrətinə məhəttəl qalırdı. Atasına deyirdilər Səlim kişiyə ki, bunun gələcəyi çox yaxşı olacaq. Natiq bizdən böyük olubdur, biz uşaq olmuş. Ancaq Natiq hər bir şeydə, yəni Natiqin davasında belə, sözün deməyində belə Natiq heç nədən qorxmur. O insanın gözündə qorxu olmur. Yəni biz görmüşük də, eşitmişik də, yəni Natiq həmişə mərd olub, böyük kitin yerdə bilən olub, hörmətli olub. Yəni Natiq çox qeyri-adi bir insan olub. Və biz bilirdik ki, nə vaxtsa Natiq, yəni bu məqama yiyələnəcək və bugünkü gündə həqiqətən də elə oldu. Yəni biz fikirləşdiyimizdən də artıq oldu. Yəni Natiq artıq qəhrəmandır. Məktəbi bitirdikdən sonra hərbi xidmət keçmək üçün Rusiyanın Krasnoyarsk vilayətinə yollanır. 1991-ci ildə ordudan tərxis olunduqdan sonra vətənə qayıdır və cəmi 20 gün ata-anasının yanında qaldıqdan sonra 1-ci Qarabağ müharibəsində iştirak etmək üçün könüllü olaraq cəbhəyə yollanır. Bir gün gəldim ki, işdə. Böyük oğlum Teymurdadır. O evdə yoxdur. Balaca oğluma dedim ki, Məhəmməd, Teymur hanı, mama, Natiq cəbhəyə getmişdi. Gəldi, dedi ki, nə durmuşsunuz burada? Cəbhədə ölən, öldürən, qırılan, siz nə qalmışsınız burada? Mən də böyük oğlum, hələ 16 yaşı yox idi. Dedim, mən necə oldum qardaşım? Natiq dedi ki, getsin kimin evində nə varsa götürsün, gəlsin bizdə gedək cəbhəyə. Natiq belə bir qəhrəman oğlan olub da, Allah haqqı çox yaxşı oğlan olub, çox yaxşı. Natiq Qasımov 91-92-ci illərdə Azərbaycan İstili Elektrik İstansiyasının yanacaq nəqliyyat sexində işləyib, bir yerdə işləmişik. Natiq 20-21 yaşında cavan oğlan idi. Çox inatkar, çox işgüzar, dramatik bir işçi idi. Natiq Qasımov həmin dövrdə Qarabağ döyüşlərinin getdiyi dövrdə heç cür özünə sığmırdı. Onun vətənpərvərliyi, onun inatkarlığı onu məcbur elədi, könüllü surətdə yadımdadır o döyüşlərə atıldı. 91-in deməli oktyabr ayında gəldi, 2-3 gün qalmadı, Natiq qaçdı getdi. Qaçdı deyəndə yəni kağız yazdı, qoydu ki, mən gedirəm Qarabağa, düşmənlər orada bizim torpaqda baş qaldırıblar. Bir aydan bir, nə bilim, ay yarımdan bir görsən, 2 günlük, 3 günlük evə buraxırdılar. Gəldi bir neçə gün qaldı, bu ərəfələrdə Xozalı soyqırımı baş verdi. 26 fevral soyqırımı baş verdi. Gecə dedi ki, yox, mən orada olmalıyam, orada müharibə gedir, mən burada nə gəzirəm. Bu təbii ki, Natiq Xozalıda döyüldü, Ağdamdaydı. Elə səhər tezdən də silahını götürdü, çıxı getdi. Və beləliklə, döyüş bölgəsinə yollanan Natiq Ağdamda Qatır Məmməd ləqəbli Yaqub Rızayevin başçılığı altında Qarabağ Şahinləri dəstəsində ermənilərə qarşı döyüşüb. Natiq məndən orada bir həftə, 10 gün mənim getdiyimizdən qabaq Natiq orada iştirak eləmişdi. Tanıyırdı o Ağdam. Biz də qərar elədik ki, yəni gidək biz də əlimizdən nə gəlirsə köməkliyimizi edək də. Elə oldu, biz üç yoldaş idi. Qasımov, Natiq, mən, bir də yadigar mənsubu. Allah bütün cəmi şəhidlərimizə rəhmət eləsin. Dələnçi yollandı, qisas almaq, ancaq gedib nəsə bir köməkli eləmək insanlarımıza, millətimizə, qardaş bazımıza. Getdiyi orada da görəndən sonra təvzü tamam başqa cürə bu havalar. Yəni burada ancaq neynəmək, yəni bir qeyrətli oğlan kimi, qeyrətli insanlar kimi bizdə öz. Əlimizdən nə gəldi, o elədik. 1992-ci ildə Xocalının Pirlər kəndi yaxınlığında 7 əskərimiz Alban kilsəsinin yerləşdiyi yüksəklik uğrunda ölüm-dirim savaşına qalxırlar. Döyüşdə 6 yoldaşı həlak olan Natiq son dərəcə əlverişli mövqədə yerləşən Alban məbədində mübarizəni davam etdirir. Tək başına 5 gün gecə-gündüz vuruşaraq düşmənləri bu posta yaxın buraxmır. Onun təslim olmayacağını anlayan ermənilər Natiqi azərbaycanlı əsirlərlə şantaj etməyə başlayırlar. Ailəmizlə, qohumlarla bir yerdə, qonşularla birlikdə əsir düşdüm. Bizi
Əsgərana gətirdilər. Orada bir həftə məhbəsdə qaldıq. Biz döyüb incidirdilər. Axırı ki, ermənilər məni maşına qoyub özləri də Xramurt kəndinə gətirdilər. Bir taliyə çıxdıq, açıqlığa. O açıqlıqdan bir kilsə görünürdü, Qarabalıq kilsə. Kilsənin üstündə üç rəngli bayraq yerlənirdi. Kilsənin içində bir az yuxarıdan işıq düşürdü, uçuq yerdən. O işığa doğru getdi. İçəridə gördüm, bir oğlan uzanıbdı. Gördüm ki, bu oğlandan başqa heç kəs yoxdur. Dedim ki, ermənilər istəyirlər ki, sən təslim olasan. Əgər təslim olsan, 22 nəfər əsri buraxacaqlar. Yox, təslim olmasan, əsirləri öldürəcəklər. 22 nəfər Xocalı sakininin güllələnməsinə razı olmayan Natiq, kilsənin üzərindəki Azərbaycan bayrağını özü ilə götürərək təslim olmaq üçün ermənilərə tərəf gedir. Və həmin gündən onun taleyi sual altına düşür. Yankı Pırzayev var idi, onun komandiri. O bizi yönətdi, Allahverdi Bağırovun yanına. Allahverdi Bağırov da, Allah yardım kimi bir dəstəkdir. O vaxtda belə hərbi hissələr zəni yox. Getdim onun yanına, o da dedi ki, bəs Natiq Qasımovu mən ancaq ermənilər tərəfindən tapa bilsəm, Vitali Balasanyana taparam. O vaxtda da Vitali deyirdilər, ancaq Balasanyan sözü yox idi. Familiyasını heç kim demirdi, amma Vito Vito deyirdi. Mən də Allahverdi Bağırovdan xahiş elədim ki, mənim qardaşımın nəyinisə tapın. O tərəfdən nə istəsələr, biz təşkil eləyərik də, Natiqi nəyinisə tapılsın. Səhər günü gəldi, biz getdik oraya, yenə təkrar getdik. Allahverdi Bağırov gəldi, dedi ki, mən Vitaliyə dedim. Vitali dedi ki, Natiqi biz diri-diri yandırdıq. Bu qorxmaz Azərbaycan əskərinin şücayəti və qəhrəmanlığı erməni hərbçiləri arasında vahimə və psixoloji gərginlik yaratdığı üçün səhra komandiri olmuş Vitali Balasanyan, Natiq Qasımovu elə erməni hərbçilərin gözü qarşısında dəhşətli işgəncələrlə amansız şəkildə qətlə getirib. Natiq haqda çəkilən filmdə isə onun Vitali Balasanyanın iştirakı ilə dindirilməsindən sonra doğranıldığı, yəni işgəncə ilə öldürüldüyü haqda şahid ifadəsi var. Bu şahidlər ermənilərdir və onlar bunu hələ illər öncə filmdə etiraf etmişdilər. Balasanyanın Natiqlə üzbəyüz olan şəkilləri var, qarşı-qarşıya durublar, sual-cavab eləyib. Sonradan da Balasanyanın təklifinləmi, əmrinləmi, nə iləsə Natiqi deyir, doğruyur. Çünki erməni özü etiraf edir. Və onun yandırılandan sonra sümüklərinin məhz hansı tərəfdə basdırılmasını biz axtarırıq. Bəziləri deyirlər ki, elə Alban kilsəsinin hansı ki Alban kilsəsi olub, orada onun yanında olub. Amma mən inanmıram ki, Vitali Balasanyan kimi bir qəddar insan belə bir qəhrəmanın hətta sümüklərinin belə tapılmasına şərait yarada bilərdi. Mən elə gəlir ki, Xocalının hansısa bir hissəsində dəfn olubdu və yəqin ki də onu bizimkilər tapacaqlar, mütləq tapacaqlar. Həmin cinayətkarlardan biri bəlkə də ən o qatı cinayət törədən insanlardan biri, ən insafsızlarından biri Vitali Balasanyandır və mən əminəm ki, Aray Kartunyanları və digərlərini həbs eləyən Azərbaycan hökuməti, Azərbaycan dövləti mütləq Balasanyanı da məsuliyyətə cəlb eləyəcəkdir. Qarabağda cinayət törətmiş şəxslər təkcə Azərbaycan qanunları qarşısında deyil, eyni zamanda beynəlxalq hüququn qarşısında da cavab verməlidirlər. Natiq Qasımov hazırda əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyasında 1-ci Qarabağ müharibəsində itkin düşmüş şəxs kimi qeydiyyatdadır. Məlum olduğu kimi Ermənistan tərəfi beynəlxalq humanitar normalara zidd olaraq 1-ci Qarabağ müharibəsində itkin düşmüş bütün Azərbaycan vətəndaşları, o cümlədən Natiq Qasımovun dəfin yeri barədə məlumat verməyərək qeyri-insani əməllərini davam etdirirlər. Milli qəhrəman Natiq Qasımovun timsalında Xocalıda, Qarabağda ağır işgəncələrlə qətlə yetirilən heç bir soydaşımızın qisası qiyamətə qalmayacaq. Həmvətənlərimizin qatilləri ər ya da gec qanun qarşısında boyun əyəcəklər. Qəhrəmanlarımızın isə tarix durduqca düşmənə əyilməzliyi, qorxmazlığı və cəsarəti dillərdə dastana çevriləcək. Natiq Qasımovun qəhrəmanlığı 30-31 il idi. Gənclərin, o cümlədən Azərbaycan İstilik Elektrik Stansiyasının kollektivinin qürur mənbəyi idi. Hər birimiz ondan örnək götürürdü, fəxr edirdik Natiq Qasımov kimi bir qəhrəman iş yoldaşımız olubdu. Allah bu qəhrəmanlığın əbədiləşdirməsində
rol olanların ömrünü uzun eləsin, Ali Baş Komandırımıza uzun ömür versin. Və Natiq Qasımovu Azərbaycan bayrağına olan sevginin simvolu adlandırmaq olar. Natiq Qasımov qəhrəmanlığın zirvəsini fəth eləmiş bir Azərbaycan türkü kimi, bir Azərbaycan oğlu kimi həqiqətən də bugün formalaşmaqda olan nəsilə sözün bütün mənalarında örnəkdir və hesab edirəm ki, bu bizim siyasi, ideoloji və milli mənəvi dəyərlərin təbliği baxımından həyata keçirdiyimiz strategiya üçün də çox önəmli bir mənbədir, önəmli bir mərhələdir. Vətən uğrunda həlak olanlar öz şəhidliyi ilə əbədiyyətə qovuşmuşlar. İgidlərimizin, bütün Azərbaycan şəhidlərinin, qazilərimizin şücayəti unudulmur və əsla unudulmayacaq. Şəhadətə qovuşmadan öncə Natiq Qasımovun timsalında əgər onların bir ata-anası var idisə, bugün bütün Azərbaycan xalqının övladlarıdırlar. Turan Ədalət, Ramin Ələskərli, xüsusi olaraq diqqət efir üçün. Əhmədin məhkəməsində varis davası. Xalası onun üzərində heç bir hüquq varisi təyin ola bilməz. Ailənin mülkləri kimə qalacaq? O, ruhi xəstə, yəni fəaliyyət qabiliyyətsiz olsa belə, cəzaçəkmə müəssisəsində azadlıqdan məhrum erməni önünə cəza çəksə belə, yenə də mülkiyyətçidir. Yayın xoşa gəlməz qonaqları. Yəni o qoxu bir həftəyə qədər sizin mənzildə qala bilər. Evlərə və avtomobillərə soxulan ilanları necə zərərsizləşdirməliyik? Şişirdin 2 gündən sonra üstündə ilan yatacaq. Əziz tamaşaçılar, bu həftə ölkənin ən səs-küylü cinayətlərindən birinin məhkəmə prosesi başladı. Bütün ailəsini balta ilə qətlə yetirməkdə günahlandırılan Əhməd Əhmədovun məhkəmə prosesində qalmaqal yarandı. Bəzi qohumları hüquqi varis olmaq istədiyini dilə gətirdi. Bütün ailəsini məhv etdikdən sonra həbs cəzası alacağı halda Əhmədin ailəsinin mülklərinin kimə qalacağı məsələsi sual doğurur. Həmin miras hansısa qohuma verilə və ya müsadirə oluna bilərmi? Qanun bu məsələ ilə bağlı nə deyir? Kimlər hüquqi varis ola bilər? Ətraflı Nərmin Mətləb qızı araşdırmağa çalışıb izləyək. Ola qarşı, sizin hüququmuzdur. Mən sizə müraciət eləmişəm. Niyə mən burada hüquqi varis kimi iştirak etmirəm sizin nümayəndinizə görə? Niyə siz mənə söz vermirsiniz? İxtiyar sahibdən çıxar. Dəfələrlə gedib, getdi bir dəfə çağırılmışam. Mənə deyir ki, sən Elmiranın hüququ var. Deyirəm, niyə Elmiranı? Mən qanun çərçivəsində İki Əhmədovun bacısıyam. Elmira Əhmədovun xalasıyam. Məhəmməd Əhmədovun xalasıyam. Neftullayeva Ülviyəni hədsiz çox istəyirdim. Məhkəmədə müraciət etmişəm. Mən Əhməd Əhmədova qayyum çıxmaq istəyirəm. Son günlər Əhmədovların mirasının kimə qalacağı əsas müzakirə mövzularından biridir. Bir neçə gün öncə Əhməd Əhmədovun məhkəməsində xalası ona qayyum olmaq və hüquqi varis kimi tanınmasını istədiyini bildirdi. Öncəliklə başlayaq qayyumluq iddialarından. Görəsən qanun hansı hallarda və kimlərə qayyum olmağa icazə verir? Hüquq müdafiəçiləri deyir ki, hazırda Əhməd Əhmədovun anlaqsız olması barəsində qanun qüvvəsini almış məhkəmə yekun aktı olmadığı üçün qayyumluqdan söhbət gedə bilməz. Əhmədin 18 yaş tamam olduğu üçün artıq onu qayyumluğa götürmək hüququna malik deyil. Həmin şəxs üzərində patronaj hüququ təyin olunur. Amma patronaj o halda təyin olunur ki, onun hüququ belə əqli geriliyi varsa, hüquqlarını icra edə bilmirsə şəxs patronaj hüququ təyin olunur. Ona görə də xalası onun üzərində heç bir hüquq varisi təyin ola bilməz. Hüquqlar yəni hal-hazırda qalacaq. Yəni ki, Əhməddəki onun övladı, 10 ildən sonra o məsələn həbsxanadan çıxandan sonra da artıq o hüquqlarını istifadə edə bilər. 70 yaşına çatmış şəxslərdə psixi pozuntusu olarsa, onlara yalnız və yalnız məhkəmə tərəfindən qəyyum təyin olunur və onların əmlakının idarə olunması da yerli icra hakimiyyəti orqanının qəyyumluq və himayə komissiyasının nəzarəti altında həmin o qəyyumlar həyata keçirilir. Yəni onlar da elə tam sərbəst deyildir. Növbəti məsələ hüquqi varislik məsələsidir. Qohumlar arasında hüquqi varislik etmək istəyən şəxslər də var. Hüquqi prosessual qanunvericiliyə görə zərər çəkmişin yaxın qohumları, ata-anası və bacı-qardaşları hüquqi varis ola bilər. Hüquqi varislik ancaq ölən şəxslərə nisbətdə və məhkəmənin qərarı ilə mümkündür. Əgər yaxın ailə üzvləri olmazsa və yaxud hüquqi varis olmaqdan imtina edərsə, onda digər qohumlar hüquqi varis qismində cəlb oluna bilərlər.
Bu halda Əhmədin xalası, Əhmədin rəhmətə gedən, vəfat etmiş anasının bacısıdır. Rəhmətə gedən anasının bacısı olaraq hüquqi varis hesab oluna bilər. Lakin hüquqi varislik heç də ölən şəxslərin əmlakına sahiblənmək haqqı vermir. Burada artıq vərəsəlik hüququ meydana çıxır. Hazırda məhkəmə qaydasında bütün detallar aydın olmadığı üçün Əhməd Əhmədov özü atasına və anasına nisbətdə birinci növbəli vərəsədir. Onların bacısı, bacısı oğlu vərəsə ola bilməzlər nə qədər ki birinci növbə vərəsə sağdır. Yəni mülkü qanunvericiliyə görə vərəsələrin növbəliliyi baxımından daha irəlidə gələn pillədə olan hər hansı bir vərəsə varsa, ondan sonra gələn pillədə olan vərəsələrin miras hüququnu istisna eləyir. Lakin məhkəmənin gedişatından asılı olaraq bu vəziyyət dəyişə bilər. Mülkü qanunvericilikdə ləyaqətsiz vərəsə deyilən bir şey var, ancaq hazırki halda o şəxsin ləyaqətsiz vərəsə hesab olunması üçün hüquq əsasları yoxdur. Çünki ləyaqətsiz vərəsə şəxsə qarşı cinayət törətməkdə təqsirli bilinən şəxs yox, bilavasitə vərəsəliklə bağlı onun iradə ifadəsini həyata keçirməyə maneçilik törətmiş şəxsdir. Burada isə yoxdur belə bir hal. Xatırladaq ki, Əhməd Əhmədov ilkin ifadəsində ailəsini ona çatacaq evi bacısına verməsi səbəbindən qətli törətdiyini bildirmişdi. Bu halda isə Əhməd ailə üzvlərini qarşı xüsusilə ağır cinayət törətməkdə ittiham olunur. Əgər Əhmədin təqsiri sübuta yetərsə, o zaman Əhməd ləyaqətsiz vərəsə hesab oluna bilər. Əgər Əhməd birinci növbəli vərəsə olaraq ləyaqətsiz vərəsə hesab olunacaqsa, bu zaman varislik keçir ikinci, üçüncü növbəli vərəsələrə. Və burada ikinci, üçüncü növbəli vərəsələr, məsələn, Əhmədin anasına münasibətdə onun bacısı hesab oluna bilər. O ki, qaldı miras əmlakın dövlət mülkiyyəti hesab edilməsinə. Miras əmlakın dövlət mülkiyyətinə keçməsi yalnız o halda mümkündür ki, burada vərəsələrin mülki qanunvericiliyə görə 5 pilləsi var, yəni birinci növbədən 5-ci növbəyə qədər vərəsələr var. Belə vərəsələrin heç biri mövcud olmadığı halda onda miras əmlak sahibsiz əmlak kimi dövlət mülkiyyətinə keçə bilər. Burada isə yəni şəxs sağdır, o ruhi xəstə, yəni fəaliyyət qabiliyyətsiz olsa belə, cəzaçəkmə müəssisəsində azadlıqdan məhrum etmə növündə cəza çəksə belə, yenə də mülkiyyətçidir. Araşdırmamızdan belə məlum olur ki, hazırda miras əmlakın kimə qalacağı haqqında konkret fikir söyləmək çətindir. Yalnız məhkəmə başa çatdıqdan və bütün detallar araşdırıldıqdan sonra məsələyə hüquqi qiymət verilə bilər. Yayın xoşagəlməz qonaqları. Yəni o qoxu bir həftəyə qədər sizin mənzildə qala bilər. Evlərə və avtomobillərə soxulan ilanları necə zərərsizləşdirməliyik? Şişirdin iki gündən sonra üstündə ilan yatacaq. Bir çoxumuzun heç qarşılaşmaq istəmədiyim yay fəslinin təhlükəli qonaqları olan ilanlar bəzən insanların evlərində, maşınlarında məskən salır. Bu təhlükəni sovuşdurmaq üçün bəs hara zəng etməli? Ümumiyyətlə belə bir qurum varmı? İlanla qarşılaşanda zərər görməmək üçün necə davranmalıyıq? Bəs zəhər əleyhinə zərdablar kifayət qədərdimi? Bütün bu suallara cavab tapmağa çalışmışıq. Havalar isinər-isinməz, istər paytaxt, istərsə də bölgələrdə ilanlar meydana çıxır. Çox uzağa getməyək. Məsələn, bu yaxınlarda televiziyamızın qaynar xəttinə gələn şikayətdən sonra əməkdaşlarımız Hacı Zeynalabdin Tağıyev qəsəbəsinə yollandılar. Təsəvvür eləyin ki, qəsəbənin sakinləri ilanlarla çiyin-çiyinə yaşayırlar. Körpə uşaqdan gəlmişəm, burada qalıram. Mən ona görə də körpə uşağımı çölə buraxa bilmirəm. Keçən ildə bizim məktəbimizdə ilan vardı. Artıq bundan 2 dəfə də bizim evə giribdi. Bir 2-3 gündən də öncə həyətdə krantın böyründə rastlaşmışam. Bağda çoxdur, bağda yəni saysız hesabsızdır. Dərman da tökürük. İndi hər mən nə qədər yəni pul verim alım ki, 400 qramlıq kükürt 16 manatdır. Mən onu nə qədər alım ki, o ərazini mən o dərmanlıyım çatdıra bilim. Ona görə mümkünsüzdür. Neçə dəfə qonşular gözü ilə görüb bizim həyətə ilan keçdiyi yerdə, özümüz bağda, gəldiyimiz yerdə ilan, kürzə ilan. Kürzə də vıran ilan heç sağalmır o insan. Sakinlər evlərini, həyətlərini işğal edən ilanlardan yaxa qurtarmaq üçün müraciət edəcək qurum tapa bilmirlər. Üstəlik ciblərindən pul verib dezinfeksiya üçün dərman da alırlar. Deyəcəksiniz ki, internet sürünənlərlə mübarizə aparan şirkətlərlə doludur. Bu şirkətlərin qiymətləri hər büdcə üçün uyğun deyil, həm də qapalı yerlərdə dezinfeksiya aparılmır. Mənzilin içində dərmanlama olmur. Qapalı yerdə bu dərmanın istifadəsi olmaz, çünki kəskin qoxusu var,
Yəni o qoxu bir həftəyə qədər sizin mənzildə qala bilər. Sadəcə olaraq mütəxəssis yaxınlaşıb o ilanı aşağılayıb onu tuta bilər. Tutub ərazidən uzaqlaşdıracaq. Və ondan sonra proses davam edir sizin çöl ərazidə, həyətdə. Məlum olduğu kimi, vətəndaş ilanla qarşılaşıbsa, onu evdən, həyətdən kənarlaşdırmaq üçün əlini cibinə atmalıdır. Quru onurğalıları laboratoriyasının müdiri Təvəkkül İskəndərov deyir ki, dezinfeksiya ilanları uzaqlaşdırmaq üçün çarə deyil. İlan qovucu repellent maddələr var ki, ilanlar həqiqətən də o kəskin iyilik, qoxu maddə səpilən yerdən bir müddət uzaq olur. Amma iki gündən sonra iyi yedir. İyi orada əbədi deyil. İki gündən sonra ilan yana keçəcək. Yəni, bu etibarlı müdafiə deyil. Bir də kükürt səpirlər. Kükürdün iki gündən sonra üstündə ilan yatacaq. İlan kükürt deyib, qorxusundan qaçıb dağın başına çıxmır ki. İki dəfə ilaçılırsa, üçünü də verəcək. Yəni, bu dərmanlama sözü ilan üçün boş şeydir. Yay fəslinin təhlükəli qonaqları ilə bağda, küçədə, hətta avtomobildə əli yalın qarşılaşsaq, necə davranaq ki, ilanı qıcıqlandırmayaq? Yəni, nə şiş yansın, nə kebab. Şəhər mühitində ilanlara rast gəlmək, bu və ya təsadüfən gətirilmək ilanlardır. Maşınlara daxil olur, maşınlarla gəlir. O ətraf ilan yayılan ərazilərdən, karxanalardan daş gətirir, qum gətirir. Belə maşınlarla təsadüfən gətirilə bilər. Bəzən görürsün, adamlar ilanla rastlaşanda onu öldürmək mi, ya tutmaq mı deyib üstünə gedir. Sən onu öldürmək, tutmaq istəyirsənsə, o təbii ki, özünü müdafiə üçün davranış göstərəcək. Bu dediyim, sancmaları, sonra sıçraş edib sancmağa cəhd eləməsi özünü müdafiə üçündür. İlanla qarşılaşdığımız zaman sakit şəkildə onun olduğumuz yeri tərk etməsini gözləməliyik. İlanı öldürməyə çalışsaq, hücum etsək, özümüzü təhlükəyə atmış olacaq. Qax rayonunda həyətində gördüyü ilanı tutmağa çalışan bu vətəndaş kimi. Sancaza, qaçsa. Eləmə, sancaza. Yox. Mən sancacağam. Hətta sancacağam, sancacağam. Sancdı mı? Sancdı mı? Gidək, tez, tez, tez. Tez, tez. Bəs belə vəziyyətlərdə təcili yardım gələnə qədər xəstəyə necə köməkliyə edə bilərik? Hər xəstənin ilan vurubsa, istəyir əlidir, istəyir ayaqdır, hansı əzadın, hansı orqan vurmasından asılı deyil, xəstəyə nisbi sakitçilik vermək lazımdır. Xəstənin ayağını çərtmək, xəstənin ayağını sıxmaq, sormaq, qəti qadağandır. O yeri mütləq təmiz suyla yumaq lazımdır. Əlimin altında əspit varsa, yod varsa, perikis varsa qoymaq lazımdır. İlan vurulan yerdən harsa 4 barmaq yuxarı, halqa vari navakain blokadası olunur ona görə ki, xəstənin ayağındakı ağrı bir qədər azalsın. İlan zəhəri əleyhinə zərdab isə həkim nəzarəti altında vurulmalıdır. Ər allergik reaksiyası varsa, ilan əleyhinə vurulan zərdab daha ağır fəsad verə bilər. Zərdab vurulanda zərdaba hazırlıq deyirik biz. Zərdaba hazırlıq gedir, xəstənin analizləri götürülür, 20 dəqiqə xəstə nəzarətdə qalır. Ondan sonra xəstəyə zərdabı vururuq. Elə zərdabdan söz düşmüşkən, əsasən də bölgələrdə ilan sancmasından dünyasını dəyişənlər olur. Bəs bu ölümlərdə zərdab çatışmazlığının payı varmı? Bölgələrdə zərdab kifayət qədərdirmi? Bu sualı təbibə ünvanladıq. Qurumdan bildirildi ki, təbibin tabeliyindəki aidiyyəti üzrə bütün tibb müəssisələri tələbnaməyə uyğun olaraq zərdablarla təmin olunub. Tibb müəssisələrində zərdablarla təminat lazımi səviyyədədir. Kliniki tibbi mərkəzdən isə bildirildi ki, may ayından bu yana xəstəxananın toksikologiya şöbəsinə ilan sancmasından 27 xəstə daxil olub. Və salam, hörmətli tamaşaçılar, bu həftəlik bizdən bu qədər. Növbəti həftə yenidən görüşünüzə gələcək. Odur ki, ARB-ni izləməyi davam edin. Biz də sizinlə sağollaşırıq. Sağ olun, salamat qalın.